Her vaxtınız xeyir, değerli kanal izleyicilerimiz. Masazır qəsəbəsində 6 nömrəli yeni məktəbə yaxın bir yerdə, yeri hündürdə olan 6 belə qaraj tipli, yuxarısında 3 otağı hazır təmirli olan sənətli həyətdə təqdim edirəm. Evin qiyməti videonun sonunda deyiləcək, sonra izləməyi tövsiyə edərdim. Bir ədəd qalıb, sonuncu evdir. Endirim olacaq evə baxdıqdan sonra müəyyən qədər endirim, yəni cüzi bir endirim olacaq. An əsas odur ki, nağd satılır, kreditlə təklif olunmur. Qaz, su, işıq var, kanalizasiya var, mərkəzidir. Evin üz görünüşünü bir daha göstərəm bu hissədən. Sot yarıma yaxın torpağın üzərində inşa olunur. Həyəti betondur, tam şəkildə. Lazım olsa hər hansı bir hissəsində ağaç gülçün yer çıxartmaq üçün betondan kəsib götürmək mümkündür. Yəni onu ev sahibi özü eləyə bilər. Yəni o problem deyil. Aşağısında olan şəraiti göstərəcəm. Burada kombi çıxış xətti buradadır. Bax, burada gördüyünüz kimi beton rigerləri görürsünüz. Keyfiyyət göz qabağındadır. Bu döşəmələr burada da betonlanıb, divar sıvanıb. İçin hündürü 3 metrdən çoxdur. Ya lazım olsa buranı əlavə ev düzəltmək mümkündür. Bax, burada gördüyünüz kimi otaq var. Altında evin alt hissəsinin pəncərəsi də var. Burada da həmən qaydada yenə pəncərə var. Lazım olsa bu hissəni böyük bir qonaq otağına çevirmək mümkündür. Yəni iki tərəfə pəncərəsi düşür. O yuxarıda ikinci mərtəbə bu hissədə hamam otağıdır. Eynisin bu hissədə, baba eynisin bu hissədə yaratmaq mümkündür. Yəni aşağıda hamam tualet düzəltmək mümkündür. Burada yuxarıda bizdə mətbəx hissəsidir. Lazım olsa burada bir dənə mətbəx düzəltmək olar. Yəni mətbəxlə hamam otağı burada olsa, bir yataq otağı və bir dənə böyük qonaq otağı düzəlir burada. Lap lazım olsa bu qonaq otağını iki hissəyə bölmək olar. Qabaq qonaq otağı, bu hissəyə də bir dənə yataq otağı düzəltmək olar. Əslində qalsa 3 plus 2-dir bu. Yəni 3 otaq yuxarıda, aşağıda tam şəkildə 2 otaq düzəltmək mümkündür. Hətta 3 otaq da düzəltmək olur. Qaçırmağına dəyməz son evdir, yəni axırıncı evdir. Qiymət də çox gözəl qiymətə təklif olunur. Deyərdim ki, bazarda bu qiymətə heç qalmayıb deyiblər. Bu formada evlərin sayları məhduddur. Və keçirəm evin içində olan şərti göstərəcəm sizlərə. Həyətin bu hissədən göstərirəm. Və keçirəm evin içində. Dəhlizi görürsünüz ilk növbədə. Döşəmə laminatdır. Yuxarı mərtəbədə kombi xəttləri çəkilib, tam hazırdır. Divar kağızları səliqəli səsilif olub. Sol tərəfdə bizdə mətbəxdir. Sənətimiz var, çıxarışımız var. Qanunla tayaq qədər qısaq qalacaq. Mətbəxin də pəncərəsi üzərinə baxır. Kombi çıxış xəttləridir. Tam yeni təmirlənir. Bir gün olsun yaşayış olunur. Mətbəxin özü böyüyüz. Pəncərəsi həyətinə baxan qonaq otağı var. Belə bir qonaq otağı da tam təmir. Yəni aşağıda da ev düzəltmək mümkündür. Aşağıda da şərait düzələndən sonra iki aylara hər şəkildə gelişir bu evi. Həyətinə baxırıq pəncərəsinə. Qaçırmağına dəyəmə çox gözəl qiymətə təklif olunur. Ümumi hesabla qiyməti 55 min manatdır. 55 min manata start deyilir. Çox az indirim olacaq. Nağd satılır. Hamam otağını görürsünüz. Və yerdə qalan kərək yataq otağını tam şəkildə sizlərə göstərim. Belə bir gözəl həyət evidir. Ümumi sot yarıma yaxın torpağın üzərində inşa olunub. Və keçirəm sonucu yataq otağını göstərim. Bu böyük yataq otağıdır. Olmayanlar qismət gözəl bir təklifdir. Qaçırmağına dəyilməz. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın. Abunə olun ki, belə həyət evləri satışa çıxanda İlk olarak sizleri izleyebilirsiniz. Sonra da izleyicilerimize teşekkür ederim.